Kulağa asa. Motivasyonun kurulma yolları. Üç yoldan istifadə edilir. Rəmzi materialın şərhi, sual verməyə həvəsləndirmə, problemin müxtəlif yollarla həlli. Rəmzi materialın şərhi nə deməkdir? Ən çox müəllimlərin istifadə etdiyi yol budur. Rəmzi material odur ki, sən problemi qoyanda hər hansı bir şəkildən, hər hansı bir deyək ki, video görüntüdən, hər hansı bir əşyadan, hər hansı bir deyək ki, şeirdən parça olaraq, hər hansı bir deyək ki, hekayədən, indi sənin keçəcəyin fənnin məqsədinə uyğun olaraq, mövzuya uyğun olaraq, mən şəkil gətirib problem qoya bilərəm, motivasiya yarada bilərəm, video görüntü olaraq yarada bilərəm, əşya gətirib qoya bilərəm, şeir deyə bilərəm və yaxud obrazı göstərə bilərəm, bir musiqi səsləndirə bilərəm. Yəni hər bir keçəcəyimiz, öyrənəcəyimiz anlayışın rəmzini məsələ dərsin əvvəlində bunu qura bilərəm. Məsələn, deyək ki, mən keçirəm Şah İsmail Xətai mövzusunu keçirəm. Tarix dərsində Səfəvilər dövlətini keçirəm. Keçəcəm bu günləri. Şəklini gətirirəmsə, deməli rəmzi materialın şərhi yolunu seçmişəm. Mali simvolize edən bir şəkildir, rəmzdir. Ədəbiyyat dərsində mən Kitab-ı Dədə Qorqud dastanını keçirəm. Dədə Qorqud obrazını xüsusilə orada qabartmalıyam. Müəllim belə bir motivasiya qura bilər. Ya özü başqa bir nəfəri Dədə Qorqud kimi geyindirə bilər. Ağ, deyək ki, ağ saqqalları, sonra deyək ki, əynində xüsusi bir kürkü, əlində sazı. Yəni gəlib girib sinifə bir hətta şeir də deyə bilər, bir öyüd nəsihət də verə bilər, deyək ki, bu Dədə Qorqud kimi ibarətdir. Bu gün keçəcəyimiz mövzunun mahiyyətini ilkin olaraq şagirdlərə çatdırmaqdır. Təsəvvür edin, görürsünüz nə qədər maraqlıdır. Müəllim, deyək ki, müəllim və yaxud müəllim başqa bir insanı Dədə Qorqud tipinə salırsa, obrazına salırsa və həmin insan içəri girib. Təsəvvür edin, müəllim girdi, uşaqlarla salamlaşdı. O həmin obrazda, Dədə Qorqud obrazında olan şəxs içəri girdi. Bu kimi özünü aparmalı. Bu nə qədər uşaqlarda maraq oyadacaq. Bax, əsl motivasiya budur. Bir, deyək ki, hətta oxunmayan şagird belə maraqla obraza baxacaq. Bu nə qədər indi qalmalıdır sinifdə? 2 dəqiqə, 3 dəqiqə, 1 dəqiqə indi müəyyən müddətdən asılıdır, verilən tapşırıqdan asılıdır. Sonra çıxıb getməlidir. Və yaxud müəllim özüdürsə bu obrazı canlandıran şeir formasında, müəllim özü deyək ki, papağı zadı götürüb kənara qoyub, təbii ki, burada gülüş olacaq. Yəni biz şagirdlərin gülüşünə məhdudiyyət qoya bilmərik. Yəni təlim prosesində gülüşün olması da məqbul sayılır, amma normasında yerində. Motivasiya budur. Ondan sonra müəllim başlayacaq suallar verməyə. Uşaqlar, obraz kimə oxşuyurdu? Obraz nəyi ifadə edirdi? Sözlər hansı məqsədlə mənada deyilmişdi? Baxın, görürsünüz, bu da əsl motivasiya. Hətta oxumayan şagird valideyn ondan soruşsa ki, bu gün ədəbiyyat dərsində nə keçdiniz? Oxumayan şagirdin yadında belə qalacaq həmin obraz. Abi, bu günləri bir nəfər gəldi, adı Dədə Qorqududur, yəni belə bir sözlər dedi. Baxın, görürsünüz, əsl motivasiya budur. Dərin təəssürat yaradır, dərin izlər buraxır şagirddə. Bu motivasiyanın ən əsas yollarından biri də rəmzi materialın qurulması yoludur. Çox istifadə edirlər. Yenə deyirəm, bu təkcə obrazın görünüşü olaraq yox, əşya ilə də ola bilər. Dedim, qlobusu qoyuram. Qlobusu qoymaqla mən deyək ki, rəmzi materialda. Qlobus nədir? Yerin modelidir. Yəni yerin rəmzidir. Onunla motivasiyanı qururam. Və yaxud deyək ki, musiqi dərsində mən bu günləri yaradıcılığı və əsərlərimdən keçəcəm. Bəstələdiyi bir əsəri səsləndirə bilərəm. Baxın, görürsünüz. Yəni hər hansı bir şairdən keçirəmsə, onun şeirini deyə bilərəm dərsin əvvəlində. Müxtəlif yollarla mən bunu qura bilərəm. Bizim müəllimlər daha praktiki olsun, xüsusilə də dərslər verilir. Açıq dərslər formal əslində əvvəlcədən təşkil olunmuş dərslərdir. Hətta açıq dərslərdə çoxlu məşqlər edilir. Hansı şagird, hansı mərhələdə, hansı suala cavab verəcək, necə cavab verəcək, onları hamısını deyirlər onlara. Yəni açıq dərslər əvvəlcədən hazırlanır. Əsl dərs real olan dərslərdir. Real olaraq müəllim bunu həyata keçirsin. Bəli, onlar video chat formasında da olar. Bunu biz bu formada qurduq. Yəni birinci yol daha məqbul. Ne daha məqbul deyəndə ki, müəllimin peşəkarlığından asılıdır. Bir də müəllimin hansı yolu seçməsi mətndən asılıdır. Mövzunun məqsədindən, təlim nəticəsindən asılıdır. Yəni elə bir deyək ki, mövzu ola bilər ki, sən orada heç nə göstərə bilməzsən. Bax, xüsusilə də biz götürək, məsələn, sən riyaziyyatda, fizikada, kimyada, xüsusilə də deyək ki, informatikada. Burada motivasiya qurmaq biraz çətindir.
Çünki rəmzlər elə də çox deyil. Riyaziyyatda rəmz nə ola bilər? Ola bilər ki, bir figur olsun, aşağı siniflərdə daha rahat ola bilər. Amma rəqəmlər olsun. Amma orada biz digər yollardan istifadə etməliyik. Digər yollardan hansılar var? Sual verməyə həvəsləndirmə yolu. Elə bir problem şəraiti qurur ki, baxın, sual verməyə həvəsləndirmə yolu hansıdır? Bəlli problemi qoyur, gizlədir. Burada xüsusilə də deyək ki, anlayışın çıxarılması üsulundan biz istifadə edə bilərik. Üsulundan istifadə edə bilərik. Beyin həmləsi BB üsulundan istifadə edə bilərik. BB üsulundan tədbiqi birbaşa sual verməyə həvəsləndirməkdir. Uşaqlara tutaq ki, mən bir mövzu haqqında keçirəm, tutaq ki, Şah İsmail haqqında keçirəm. BB-də Şah İsmail haqqında nəyi bilirsiniz? Yəni bunu mən bu formada deyirəm. Sonra nəyi bilmək istərdiniz? Məsələn, uşaqlardan biri qayıdıb deyir ki, mən deyək ki, məzarı hardadır? Verərək motivasiyanı da biz qura bilərik. Amma sual, müəllim özü də sual verərək şagirdlərdə müəyyən idrak fəallığı yarada bilər. Tutaq ki, ay yerin peykidir. 6-cı sinifdə belə bir mövzu var. Əslində ayın şəklini və yaxud video çarxını gətirib göstərə bilərəm. Rəmzi materialdan istifadə edə bilərəm. Amma mən ondan istifadə etmirəm. Mən sualı verməklə, ipucular verməklə bunu qururam. Bir motivasiya biz qurmuşduq. Mən uşaqlara girən kimi, salamlaşan kimi artıq qayıdıb demirəm ki, uşaqlar bizim bugünkü mövzumuz ay yerin peçidir. Xeyr, belə bir şeylər yoxdur. Sual verirəm, ipucular verirəm. Deyirəm ki, uşaqlar, valasın. Siz mənə deyə bilərsinizmi, səmaya baxanda, göyə baxanda nə görürsünüz? Verirəm, düzdür, bu biraz qapalı sualdır, amma çox variantı olan suallardır da. Məsələn, biri deyəcək, günəş görürəm, biri ulduz deyəcək, hətta ay deyən də olacaq, nə bilim, quş görürəm, təyyarə görürəm, şar görürəm, bulud görürəm, müxtəlif sözlər olacaq. Əslində, fərziyyədir. Sonra mən digər ipucunu verirəm, yəni sualı verirəm. Bəs uşaqlar, gecələr baxanda nə görürsünüz? Mən sizə bir söz deyim, bayaqlar, məsələn, birinci sualı verəndə göyə baxanda nə görürsünüz? Ta ki, 30 şagirddən ikisi ay variantın deyil. Bizə görə deməməli ki, bəli, bugünkü Əli ilə Ceyhun ay dedi, bizim bugünkü dərsimiz ay yerin peçidir. Belə bir şey olmamalıdır. Yəni, sinifin bütün şagirdləri son olaraq problemin nə olmasından məlumatı olmalıdır. Ona görə mən ipucular verirəm. Bayaqları dedim, yönəldici sualla. Deyirəm ki, uşaqlar, gecələr baxanda nə görürsünüz? Artıq burada biraz konkretləşir. Gecə baxanda nə görərəm? Ya ulduz görərəm, ya ay görərəm. Əsasən, böyük bir deyək ki, sinifin hissəsi bu iki variant üstündə qalır. Amma yenə də burada cəhbələşmə var. Bir hissəsi ay deyib, bir hissəsi ulduz deyib. Üçüncü yönəlici sualı verir ki, məsələn, biz onu gecələr ifucu olaraq deyir ki, biz onu daha böyük formada, daha parlaq formada şəkildə görürük. Sizcə bu nədir? Təbii ki, bütün uşaqlar öz düşüncəsinə görə 6-cı sinifə qədər deyəcək ki, aydır. Yəni, ay ulduza nisbətən daha böyükdür, daha parlaqdır. Ondan sonra deyirəm, bəli, bu günləri ay yerin peçidir, belə bir mövzumuz var. Və ondan mən tədqiqat sualı çıxarırım. Orada şagirdləri tədqiqatə aparırım. Tədqiqat sualı qoyulmuş motivasiyanı sonlandırır və məqsəd motivasiyanı sonlandırıb, ondan sonra gələn ikinci mərhələyə keçməkdir. Verilən tapşırıqlar tədqiqat suallarına, sualları da ola bilər. Tədqiqat sualı bir dənə də ola bilər, iki dənə də ola bilər, üç dənə də ola bilər. Bu keçilən qoyulmuş mövzunun mürəkkəbliyindən, məzmunundan, həzmindən asılıdır. Ta ki, bizim bugünkü tədqiqat sualımız bir dənədir. Təbii ki, oxşar fərqli cəhətləri hansılardır və yaxud deyək ki, ayın forma və ölçüləri hansılardır. Təbii ki, buna xidmət edir. Nəyə görə ayda həyat yoxdur, nəyə görə deyək ki, ay bəzən görsənmir. Yəni, verilən tapşırıqlar da tədqiqat sualına xidmət edir. Bu formada bildik, ikinci yoldan da istifadə etdik. İndi biz keçirik üçüncü yola. Üçüncü yol problemin müxtəlif yollarla həlli yoludur. Burada artıq problem şagirdlərə əvvəlcədən məlum olur. Müəllim bir problemi atır ortalığa və o problemin xüsusiyyətləri haqqında ipucular verir və şagirdlərdən bu problemin həlli ilə bağlı fikirləri, fərziyyələri istəyir. Ta ki, elə bizim bu günümüzlə bağlı, ta ki, məktəb açıldı, biz getdik məktəbə. İndi yeri olmasa belə, bizim mövzumuz olmasa belə, sadəcə mən uşaqların fikirlərini, problemlə bağlı, məsəl üçün, mən sual verə bilərəm ki, koronavirus haqqında nə bilirsiniz? Onun insanlara, deyək ki, xüsusilə də yaşlılara necə bir təsiri var? Bunu biz necə aradan qaldıra bilərik? Ölkələrə necə təsir, mənfi təsir eləyib istə? İqtisadi, istər sosial, yuxarı siniflərdə bu məsələləri qoya bilərik biz. Bir problem. Sənayenin inkişafı, deyək ki,
təbiəti, atmosferi çirkləndirir. Yəni biz bu problemdən necə çıxa bilərik? Hansı yollar daha uğurlu ola bilər? Bir problem atırsan, əsasən də humanitar fənlərdə daha yaxşı olur. Yəni tarixdə, məsələn, deyək ki, ədəbiyyatda və yaxud biologiya, təbiət fənləri olsa belə olur problemlər. Həmin problem ətrafında 5 dəqiqə, 6 dəqiqə danışırsan, sonra həmin problemlə bağlı tədqiqatın aparılmasında tapşırıqlar verirsən. Müxtəlif yollarla həll üsuludur. Burada artıq problem qoyulan bizə daha məlum olur. Yəni gizlədilmiş olmur. Başa düşdünüz? İndi bunları bildik. 3 yoldur. Kiminsə sualı varsa verə bilər. Bilirsiniz siz. Verə bilər. Sadəcə bir bura düşüb bilmirəm kimdir. O yanır. Yaxşı. Deməli, motivasiyanın qurulma yollarından da dedik. Motivasiyanın prinsipləri haqqında danışaq. Yəni, problem qoyularkən hansı tələblərə, prinsiplərə əməl etməli. Motivasiyanın iki prinsipi var. Bu, məqsəd yönlülük prinsipidir. Məqsədə uyğunluq daha doğrusu. Digəri də problemlilik prinsipidir. Siz bunu qeyd edə bilərsiniz və yaxud sizin kitablarda var. Motivasiyanın prinsipləri. Nasıdır? Birinci, məqsədə uyğunluq. Məqsədə uyğunluq. Digərdə problemlilik. Problemlilik. Mütləq fənnindən asılı olmayaraq və yaxud deyək ki, sinifdən asılı olmayaraq qurulan bütün motivasiyalarda bir məqsəd olmalıdır. Məqsədə uyğunluq nə deməkdir? Tutaq ki, bu günləri mənim dərsim Dədə Qorquddursa, mənim qurduğum motivasiyada, yəni obrazda problem də o mövzuya, deyək ki, o məqsədlərə uyğun olmalıdır. Bir motivasiya qura bilərəm ki, amma sonradan şagirdlərə dərslə bağlı, mövzu ilə bağlı verdiyim tapşırıq uyğun gələ bilməz. Yəni belə bir şeylər olur. Xüsusilə də birazdan motivasiyanın qiymətləndirmə meyarlarını deyəcəyik. Motivasiya qurur ki, şagirdlərə müəmmalı gəlir. Motivasiya nə məqsədlə qurulur ki? O məqsədlə qurulur ki, bugün keçiləcək mövzu, bugün şagirdlərin əldə edəcəyi biliklər, şagirdlərdə formalaşacaq bacarıqlar haqqında ilkin təəssürat yaransın. Bir növ şagirdlərdə müəyyən, deyək ki, ipucular olsun, müəyyən, deyək ki, planlar olsun. O məqsədlə da qurulur. Təbii ki, hər bir qurulan motivasiya dərsin məqsədinə, təlim nəticələrinə uyğun olmalıdır. Sonra, problemlilik nə deməkdir? Bəli, sən qurduğun motivasiya uşaqlarda maraq yaratmaqla yanaşır, bayaq dediyim kimi. Bağında bir tələb kimi, problem kimi durmalıdır ki, dediyimiz kimi, şagird onun problemi həll etmək üçün düşünsün. İdrak fəallığı yaransın, həmin problemi ilə mən necə çözə bilərəm. Mütləq motivasiyalar problemli olmalıdır. Bəzi motivasiyalar qururlar, xüsusilə də motivasiya mərhələsində müəllimin etdiyi səhvdir bu. Rənglidir, görüntülüdür, video çap gətirmişəm. Heç nə başa düşmürlər. Sadəcə maraqla baxırlar. Bu bilirsiniz nə yaxşı. Biz otururuq bir, deyək ki, kinoya baxırıq, amma o kinodan heç nə başa düşmürük. Ondan sonra o kino ilə bağlı bizə sual verəndə, söhbət nədən gedir? Ona görə də müəllim motivasiyanı elə qurmalıdır ki, maraq olsun və problem şagirdlər tərəfindən üçün şagirdlərə müəllim suallar verməlidir. Onları fəallaşdırmalıdır. Təbii ki, burada müəllimin üzərindən müəyyən funksiyalar düşür. Ona görə də hər bir motivasiya məqsədə uyğundur, yəni dərsin məqsədinə uyğun olmalıdır və problemli olmalıdır mütləq. Bunu da bildik, bunlar motivasiyanın prinsipləri idi, mütləq hər bir motivasiyada olmalıydı. Motivasiyanın qiymətləndirmə meyarları haqqında danışaq, yəni biz açıq dərs veririk və yaxud dərsə başladıq, dərs başlayan anda məktəb rəhbəri və yaxud hər hansı bir deyək ki, metodist gəldi bir neçə nəfər sənin dərsində oturub, sənin dərsini dinləyir. Ən əsas qurduğun motivasiya birinci fikir verəcəklər, çünki önəmli bir mərhələdir. Bunlar sənin motivasiyaya qulaq asarkən, yəni motivasiyanın qiymətləndirmə meyarları var. Motivasiya uğurludur və yaxud uğursuzdur.
bu məsələlər haqqında danışaq. Birinci meyyar motivasiyanın müəyyən edilən vaxt çərçivəsində keçirilməsidir. Yəni birinci meyyar olaraq bunu biz əsas götürə bilərik. Yəni deyək ki, bayaqları dediyimiz kimi 5-7 dəqiqə ərzində biz əgər motivasiya qururuqsa, ilkin meyyara bilir çatmış oluruq. 7 dəqiqədən çox, məsələn 9 dəqiqəyə və yaxud 10 dəqiqəyə müəllim motivasiya qurdu. Motivasiyanın məzmunu, problemi uğurlu oldu, amma zaman etibarilə bir, deyək ki, burada qüsur oldu. Yəni biz zaman etibarilə bu mərhələyə çox vaxt ayırdıq. Nəyə görə bir qüsur kimi bu qeyd olunur? Çünki fəal dərsin hər bir mərhələsinin özünün icra olunma müddəti var. Mən əgər bu müddətdən əgər çıxıramsa, bir mərhələdə daha çox zaman sərf edirəmsə, təbii ki, digər mərhələlərin birinə haqqına girmiş olacam. Yəni, 5-7 dəqiqə ərzində keçirilməlidir. Amma müəllim var, az müddətə qura bilər. Bəli, az müddətə qurulursa, bu nöqsan deyil. Tutaq ki, müəllim peşəkardır, müəllim deyək ki, yəni təcrübəlidir, kifayət qədər biliyi var, uşaqları yaxşı ələ ala bilir və yaxud uşaqların bilik səviyyəsi yerindədir. Əksəriyyətinin. Müəllim 2 dəqiqəyə motivasiya qurur. Bəli, 2 dəqiqə qura bilər. Hətta 1 dəqiqəyə də müəllim motivasiya qura bilər. Məsələn, bayaqları dediyim kimi, obrazı gəldi, göstərdi. 1 dəqiqə o obraz şagirdlərə elə müəyyən hərəkətlər, jestik, mimik hərəkətlər edib, müəyyən sözlər desin, Dədə Qorqud obrazı. Bunlar da ilkin olaraq təəssürat yaradır. İdrak fəallığı yaradır. Ona görə də motivasiyanın qiymətləndirmə meyarlarından biri də onun hansı müddətdə təşkil olunmasıdır. Az müddətli ola bilər, yəni göstərilən müddətdən. Çox müddətli olursa, alıqsa bu nöqsən kimi qeyd olunur. Biz qeyd edə bilərik motivasiyanın qiymətləndirmə meyarlarından qurulmuş motivasiya dərsin məqsədinə nə qədər uyğundur. Bayaqlar ərsində məqsədə uyğunluq prinsipi haqqında danışanda bunu dedik. Yenə deyirəm, elə motivasiya qura bilər ki, müəllim oturub evdə elə bir motivasiya qurub ki, eləyəndə, indi uşaqlar bunu bilmir də. Oturan metodist və yaxud deyək ki, fər müəllimi və yaxud deyək ki, məktəb rəhbəri görür ki, müəllimin qurduğu motivasiya ilə deyək ki, sonradan verdiyi tapşırıqlar üst-üstə düşmür. Artıq bu bir nöqsandır. Yəni burada məqsədə uyğunluq prinsipi pozulubsa, kimi götürülür və qiymətləndirmədə nəzərə alınır, motivasiyanın qiymətləndirilməsində. Sonra motivasiyaya müəllim nə qədər güc və qüvvə sərf edir? Bu da bir meyyardır. Mənim tutaq ki, sabah açıq dərsimdir və yaxud sabah mənim adi bir dərsimdir. Mən oturub bugün deyək ki, 5 saatına vaxt ayırıram. Sabah da səhər tezdən durub 1 saat vaxt ayırıram. Deyək ki, 6 saat vaxt ayırmışam motivasiyaya və çox məsuliyyətli olmuşam, çox işləmişəm. Bu demək deyil ki, sabah sənin quracağım, həyata keçirəcəyim motivasiya uğurludur. Yəni, motivasiyanın hazırlanmasına həddindən artıq çox vaxt və qüvvə sərf eləmək sənin motivasiyanın uğurlu olacaq. Xüsusilə də o tələbələr arasında olur. Düzdür, onlardan keçmək olar, çünki təcrübələri yoxdur. Dördüncü kursda həyəcanlanırlar. İlk dəfə biz deyək ki, açıq dərs verəcək, icmal təqdim edəcək, kimlərsə oturacaq orada. Həyəcanlanırlar, çox deyək ki, vaxt sərf edirlər. Amma sonradan gedib uğursuz bir motivasiya ola bilir. Və yaxud adi müəllimlərdə də bu olur. Elə də əziyyət çəkmir. Gəlir, hardasa bir sahada dərsi motivasiyasını işləyib hazırlayır. Problemi necə qoyacaq, hansı yönləndirici suallar verəcək. Uğurlu bir şəkildə həmin motivasiyanı təşkil edir. Motivasiya təşkil etməsi nədən asılıdır? İlk öncə onun biliyindən, metodikasından və təcrübəsindən asılıdır. Ola bilər, təcrübə nəyə görə deyirəm? Müəllim savadlıdır, biliklidir, yüksək balla gəlib, amma işlədiyi ilk illərdə motivasiyaları düzgün qura bilmir. Əslində müəyyən problemlər var, o zamanla düzələn bir şeydir. Təcrübənin əhəmiyyəti ondan ibarətdir ki, biz hər il eyni mövzuları eyni siniflərdə keçirik. 6-cı sinifdə A20 P2-dir mövzusunu keçdim. 6-cı sinif olanda eyni mövzu, eyni proqramdır. Motivasiya da eynidir. Və hər il keçdikcə mənim təcrübəm də artır. Mən də onun hər bir mərhələsini təşkil etmək, tapşırıqlarını vermək təcrübəm də artır. Ona görə bu məsələlərə də diqqət yetirmək lazımdır. Bunları bu formada bildik. Qüvvə sərf eləməsini də dedik, zaman sərf eləməsini də dedik. Şagirdlərin yaş səviyyəsinə uyğunluq əslində bayaqları dedik, yenə deyirəm. Qiymətləndirmə meyarlarından biri də qoyulmuş problemi şagirdlərin yaş və bilik səviyyəsinə nə qədər uyğun olmasıdır. Diqqət yetirməliyik. Demək olar ki, motivasiya ilə bağlı əsas fikirləri biz qeyd elədik. Və bir fikirləşək görə biz orada nəyi qeyd eləməmişik? Burada motivasiya zamanı bəzi hərəkətlər var ki, müəllim tərəfindən. Bunlar qəbul edilmir, yəni səhv kimi qəbul edilir.
Tutaq ki, müəllim problemi qoyur, uşaqlar fərzə irəli sürür. Amma bir uşaq fərzə irəli sürəndə müəllim artıq deyir, vaxtdır, bəsdir, sən sonra deyərsən və yaxud sənin dediyin fikir səhvdir. Biz dəfələrlə qeyd eləmişik təlim prosesində, bütün mərhələlərdə və ən əsasında motivasiya mərhələsində suallar səhv fərzə irəli sürürsə belə, biz ona birbaşa qayıdıb deməməliyik, sənin cavabın səhvdir. Məsələn, məsuliyyətsizsən, fərzə irəli sürərkən müəllim ona məsafədən yanaşmamalıdır. Yəni, bir növ hərəkətdə olmalıdır sinifdə, hər bir fərziyəni deyən şagirdə yanaşmalıdır, belə də şagird daha məsuliyyət hiss edir. Və yaxud şagirdlərə müraciət edəndə, deyək ki, keçən dəfə fasilitasiyada bunu demişdik, o bir qrupla biz eləməlidir. Müəyyən hiss və emosiyalar, jestik hərəkətlərlə şagirdlərin dediyi fikri, motivasiya qismində dediyi fikri nədir şagirdlərə? Yəni, bu məqsədlə motivasiyanın qiymətləndirmə meyarı əslində çox vacibdir. Motivasiya haqqında bir səhvdə, əslində onu da biz dedik, ümumi izahda onu da dedik, çoxlu şəkillərdən, çoxlu video çarxlardan istifadə etmək o demək deyil uğurlu motivasiyadır. Yəni, motivasiya həvəsləndirə bilər, amma ən əsas düşündürməlidir. Problemin həll etməsi üçün şagirdin idrakını oyatmalıdır. Uğursuz motivasiyadır. Bu məsələləri biz ümumi şəkildə sizə izah etdik. Düşünürəm ki, tərəf qalmadı ki, biz onu qeyd eləmədik. Motivasiyanın mərhələlərini də dedik, motivasiyanın prinsiplərini də dedik, motivasiya necə olmalıdır, onlar haqqında danışdıq, qiymətləndirmə meyarları haqqında danışdıq, ümumi şəkildə qeyd elədik. İndi sizin kimin nə sualı varsa, buyruq verə bilər. Da biz keçə bilərik sizin mərhələsinə. Yaxşı. Motivasiya ilə bağlı, fəal dərsin birinci mərhələsi ilə bağlı. Kimə nəyisə qaranlıq qaldısa yaza bilər chat formasında və yaxud yoxdursa davam edək biz fəal dərsin ikinci mərhələsi ilə tədqiqatın aparılması mərhələsi haqqında danışacağıq sizə. Tədqiqatın aparılması da geniş bir izah təqdim edib istəyir. Tədqiqatın aparılması fəal dərsin ikinci mərhələsidir. Motivasiyadan sonra gəlir. Motivasiyanı artıq bildiniz. Məsələ nədən ibarətdir? Hər bir dərsin əvvəlində ilkin olaraq qoyulmuş problemdən söhbət gedir. Və motivasiyanın sonluğu kimi biz qeyd elədik tədqiqat sualı. Tədqiqat sualı şagirdləri tədqiqata aparan bələdçidir. Mən indi burada tədqiqat sualı olaraq elə bayaqçı nümunədən bir tədqiqat sualı dedim. Onu mən deyirəm. Tədqiqat sualı, iki dənə tədqiqat sualı çıxarıram. Bir, forma və ölçüləri hansılardır? Tədqiqat sualı bir. Mövzu ay mövzusuydu. Ayın forma ölçüləri hansılardır və yaxud necədir? Necədir? Tədqiqat sualı 2 belə ola bilər. Deməli, oxşar və fərqli cəhətləri hansılardır? Və fərqli baxın, mənim çıxartdığım tədqiqat sualı qoyulmuş motivasiyadan bir növ yaranır. Qoyulmuş motivasiyanı, qoyulmuş problemi yekunlaşdırır. Uşaqlar ayaqında bildilərsə, indi onlarla bağlı mən tədqiqat sualları verirəm. İki dənə tədqiqat sualı çıxartdım. Çünki aşağı siniflərdir, ilk dəfədir coğrafiya fənninə başlayırlar, 6-cı sinifində deməli bu mövzusudur və əsas anlayışlar, ayın forma ölçüləri, ayın oxşar fərqli cəhətləri bunları ilk olaraq öyrənməlidirlər. Daha ətraflı ayla bağlı və yaxud digər səma cisimlərlə bağlı mövzular keçəcəklər və mürəkkəb tapşırıqları yerinə yetirəcəklər. İndi daha sadə tapşırıqları bilməlidirlər. Mən tədqiqat sualı çıxartmışam. Tədqiqat sualları əslində şagirdlərin tapşırıq şəklində yerinə yetirəcəyi müəyyən tapşırıqlardır əslində. Yəni, bu tədqiqat suallarından mən tapşırıqlar verirəm. Nə olmalıdır?
ən çox dedikdə burada bir limit yoxdur. Yəni bir məhdudiyyət yoxdur ki, mütləq tədqiqat sualı 5 dənə olmalıdır. Və yaxud belə bir limit yoxdur ki, mütləq tədqiqat sualı 1 dənə olmalıdır. Yenə deyirəm, tədqiqat sualı baxır mövzunun mürəkkəbliyinə, genişliyinə, nə qədər qəliz olmasına. Tədqiqat bizim qoyduğumuz problem mövzu, təlim məqsədləri nisbətən sadədir, aşağı sinifin tələbləridir deyə. Biz iki dənə və nisbətən sadə tədqiqat sualı çıxartdıq. Sinflərdə, məsələn, 11-ci sinifdə qlobal ekoloji problemlərlə bağlı danışırıq. Artıq bu geniş bir mövzudur, bütün bəşəriyyəti əhatə edir və daha çox sualın ola biləcəyi bir mövzudur, qlobal ekoloji problemlər. Mən bunu motivasiyacını qurdumsa, indi bir neçə qlobal ekoloji problem var. Tədqiqat sualı şəklində verə bilərəm. Onda da 4 dənə, 5 dənə tədqiqat sualı olur. Amma məsələ ondan ibarətdir ki, müəllim əgər dərsin əvvəlində, əslində müəllim tədqiqat sualını evdə dərsin icmalı yazarkən özü çıxarır. Şagirdlərlə dərsdə onu reallaşdırır. Müəllim elə bir situasiya qurmalıdır ki, şagirdlərin dərs prosesində çıxartdığı tədqiqat sualı müəllimin evdə müəyyənləşdirdiyi tədqiqat sualının üst-üstə düşsün. Yəni müəllim evdə başqa tədqiqat sualı çıxartdı, gəldi burada şagirdlərlə bir yerdə tədqiqat sualı çıxaranda şagirdlərin çıxartdığı tədqiqat sualı tam üst-üstə düşmədisə, yenə deyirəm, əvvəlcədən müəllim evdə hazırlayır. Bir fikir deyəcədim, onu mən unutdum, amma yadıma düşən kimi sizə deyəcəm tədqiqat sualı ilə bağlı. Bəli, bir neçə tədqiqat sualı ola bilər. Deməli, biz əgər 3 dənə tədqiqat sualı çıxartdıqsa, motivasiyanı sonlandıraraq, onların üçünə də biz cavab tapmalıyıq. Onların üçü hər bir sualı uyğun tapşırıq şagirdlərə verməliyik. Yox, mən 3 dənə tədqiqat sualı çıxarım, onun ikisini bir reallaşdırımsa, ikisi ilə bağlı tapşırıq verimsə, biri qalsa qıraqda və yaxud birinə vaxt çatmadı, belə bir şey olmaz. Onu əvvəlcə də müəyyənləşdir. Suallarından yaranan tapşırıqları da evdə hazırlamalısan, sabah girəcəyin qrupa, müəllim ümumiyyətlə dərsin icmalı yazanda onun hər şeyini hazırlayır. Sabah hansı şagirdləri necə qruplaşdıracaq? Bunu evdə əvvəlcədən müəyyənləşdirsə daha uğurlu olur. Yəni vaxt itirmir dərs prosesində. Və yaxud hansı qrupun adı hətta nə olacaq? Bunu da evdə müəyyənləşdirir. Çünki yazılmış xüsusi iş vərəqləri olur. Tutaq ki, Jupiter qrupuna mən ayın formaları hansılardır? Hansı formalarda görsənir? Bunun səbəbi nədir? Belə bir tapşırıq verəcəm. Və yaxud deyək ki, Mars qrupuna ayın yerlə oxşar cəhətlərini verəcəm. Bunları əvvəlcədə mən müəyyənləşdirirəm. Hətta Mars qrupunda hansı şagirdlər olacaq, bunları da mən yazmalıyam. Yəni hər şeyi evdə görəndə bu daha effektiv olur. Dərsə girən kimi artıq mən evdə hazırladığım deyək ki, ləvazimatları, iş vərəqlərini, tapşırıqları hazır şəkildə verirəm. Bu daha rahat edir müəllimin işini. Baxın, tədqiqat sualı çıxarıldı. Tapşırıqlar da tədqiqat sualının reallaşdırılmasına xidmət eləməlidir. Yəni mənim müəyyənləşdirdiyim tələblər var, tapşırıqları iş vərəqlərinə yazmışam. Ola məhz bunlara xidmət eləməlidir, bunları reallaşdırmalıdır, tədqiqat sualları. Bəli, bir qrupa vermişəm, ay müxtəlif formalarda görsənir. Bunun formaları hansı müddətdə necə yəni özünü göstərir. Vermişəm ayın ölçüləri, deyək ki, həcmi var onun, diametri var, deyək ki, qütblərdən ekvatora qədər olan məsafəsi var, müxtəlif, deyək ki, radiusları var. Onunla bağlı tapşırıq vermişəm. Bir qrupa vermişəm ayın yerlə oxşar cəhətin. O biri qrupa vermişəm ayın yerdən fərqli cəhətin. Digər qrupa vermişəm nəyə görə ayda həyat yoxdur. Bax mənim bütün verdiyim tapşırıqlar, neçədən qrup varsa o qədər tapşırıq mən verməliyəm. 5 dənə qrupdursa 5 dənə tapşırıq. Əgər bir tapşırıqda tədqiqat sualını bilib reallaşdırmasına xidmət edəcək. Bəli, bunları bu şəkildə mən verirəm şagirdlərə mərhələsində. Tədqiqatın aparılması iki formada ola bilər. Yəni bunu da müəllim qurur. Hansı formalarda ola bilər? İki istiqamətdə. Mən istiqamətləri yazdım. Tədqiqatın aparılması mərhələsinin xüsusiyyəti var. Bunu da mən sizə deyim. Tədqiqatın aparılmasında məqsəd keçiriləcək mövzu ilə bağlı müstəqil işləmək qabiliyyətini inkişaf elətdirməkdir. Problemdən sonra verdiyim tapşırığı şagirdlər özləri həll edirlər. Burada bir məsələ ondan ibarətdir ki, mən elə tapşırığı iş vərəqində yazıb şagirdə verməklə kifayətlənməməliyəm. Şagirdə mənbə də verməliyəm. Yəni, bu tapşırığı sən özün yerinə yetirəcəksən, ayın formalarını sən burada öyrənəcəksən, ölçülərini burada öyrənəcəksən, mənbəni də verirəm. Sadəcə şagird götürür, mənbəni də götürür və onun üzərində işləyir. Yoxsa bəzi müəllimlər mənbəni vermir və yaxud yarımçıq mənbə verir. Xüsusilə də fasilitasiya qaydalarını pozan bir anlayış vardır. Təlimatsız tapşırığın verilməsi.
Yargı verdimsə onun yerini yetirmə qaydalarında deməliyəm, mənbələrini də verməliyəm. Şagird birinci dəfədir bu dərsi keçir və nələrdən fərqli olaraq müəllim heç bir dərsi izah eləmir. Baxsın, ondan yararlansın. Mənbə də verilməlidir. Fakt tədqiqatın aparılması iki istiqamətdə olar. Birinci istiqamət Birinci istiqamət nədir? Müəllim bütün qruplara bir tapşırıq verir. Yəni, keçəcəyin mövzudan bir əsas tapşırıqı müəyyənləşdirir və onu dörd qrupun dördünə də verir. Çəkirəm, dairəvi masa formasında. Tutaq ki, dörd dənə qrupdur. Hər bir qrupda şagirdlər var, bilik səviyyəsi fərqli olan şagirdlər var. Hər bir qrupun istiqamətdə yerə aparıramsa, bir tapşırığı, aynla bağlı olan bir vahid tapşırığı, onda artıq tədqiqat sualı iki dənə olsa da tapşırıq vahid olmalıdır. Yəni, vahid tapşırıq iki tədqiqat sualını reallaşdırır və yaxud tədqiqat sualı bir dənədir. Bir dənə tədqiqat sualıysa biraz geniş cümlə şəklində olur. Ayın, forma və ölçüləri hansılardır və yerlə oxşar cəhətləri hansılardır? Bunu ümumiləşdirib bir formada verə bilərəm. Əsas tapşırığı dörd qrupun dördünə də verirəm. Hər qrup bunu necə işləyir, bu problemi necə çözür? Fərqli qruplarda necə həll ediblər? Artıq hansı qrupun verilmiş tapşırığı yaxşı, hansı qrupun orta və yaxud pis icra etdiyini bilirəm. Bu birinci istiqamətdir. Bir də var ikinci istiqamət. Ən çox ikinci istiqamətdən istifadə edilir. Birinci istiqaməti mən bir tapşırıq verdiyim üçün bir mənbəni bütün şagirdlərə verməliyəm, yəni hər qrupa verməliyəm. Eyni sual olar. Eyni sual nədir? Eyni sual deyir ki, eyni tapşırıq. Yenə deyirəm, aynla bağlı vahid bir tapşırıqdır. Ümumiləşdirib vermişəm. Bütün qruplar onu ayrı-ayrıqda eyni tapşırıqı yerinə yetirəcəklər. Bu heç. Mənbələr də eynidir. Çünki birinə verim, birinə vermim, elə bir şey olmaz. Nədir? Mən artıq evdə müəyyənləşdirirəm hansı istiqaməti seçəcəm. İkinci istiqamət ən çox istifadə olunan istiqamət odur ki, müəllim tapşırığı, daha doğrusu dərsin mətnini, verəcəyi tapşırıqları qrupların sayına uyğun müəyyənləşdirir. Yəni, tutaq ki, 4 dənə qrup varsa, müəllim deyir ki, mən ikinci istiqaməti seçəcəm və dərsin mətnini 4 yerə mən bölmüşəm. Tutaq ki, baxın, dərsin mətnini bu səhifədə mənbə kimi, işte, mənbə kimi 4 yerə bölmüşəm. Və mənim verəcəyim tapşırıqlar da sayı 4 dənə olmalıdır. 4 dənə fərqli-fərqli tapşırıqlar. Amma bütün tapşırıqlar vahid bir, deyək ki, dərsi əhatə eləməlidir. Bütün mənbələr vahid bir, deyək ki, dərsliyin içindədir. Sadəcə, tutaq ki, aynla bağlı giriş olan hissələri birinci qrupa verirəm, ikinci qrupa verirəm, üçüncü qrupa verirəm, niyə həyat yoxdur, dördüncü qrupa verirəm, bir dərsin böldüm və mənbələrin də fərqli təqdim edirəm. Və şagirdlər artıq hərəsi keçəcəyi mövzunun müəyyən həcmi üzərində işləyirlər. Çünki müəllim konkret bir bölgüdən, bir hissədən tapşırıq verir. Uğurludur. Nəyə görə uğurludur? Çünki tədqiqatın aparılması mərhələsi ən çox çəkən mərhələdir. Harada 15 dəqiqə qədər çəkə bilər. Yəni, müəyyən qədər az çox ola bilər 1-2 dəqiqə. Məsələ ondan ibarətdir ki, bir var, bütün dərsin tapşırığını o zamanda həyata keçirəsən. Bir də var ki, dərsin müəyyən bir hissəsini sən həmin zamanda daha rahat, daha deyək ki, yaxşı yerinə yetirə bilərsən. Bu istiqamətlərin ikisini də biz qeyd elədik, iki istiqamətdən müəllimlər istifadə edə bilər. İndi bu da nəyə bağlıdır? Təbii ki, müəllimin öz öhdəsinə buraxılır. Elə müəllim var, birinci istiqaməti seçir, elə müəllim var, ikinci istiqaməti seçir. Bəzən müəllim baxır, mətin genişdir, mən bunu hissələrə bölməliyəm, onda avtomatik ikinci hissəni seçir. Bunu da bildik. Davam edək. Tədqiqatın aparılması zamanı müəllimlərin və şagirdlərin hər ikisinin iki funksiyası olur. Ümumiyyətlə, təlim prosesində müəllimlərin, təlim prosesi dedikdə dərs prosesini başa düşək. Dərs prosesində, dərsdə həm müəllimin, həm də ki şagirdlərin iki funksiyası, iki vəzifəsi, aspekti olur. Bunlar hansılardır? İndi mən burada yazacağım ilk olaraq müəllim. Tərəfdə pedagoji prosesdə şagirddir. Şagirdləri, şagirdi cəm şəkildə yazıram, şagirdlər. Müəllim təşdir, şagirdlər cəmdir. Məsələ nədən ibarətdir? Hər ikisinin iki funksiyası olur. Birinci funksiya
təşkilatçılıq məsələlərini, təşkilati, davranış, davranış. Varda da verilir. Eynilə. Çünki biz dedik ki, fəal təlim subyekt-subyekt xarakteri daşıyır. Müəllimin öz təşkilatı və davranış funksiyaları var, şagirdlərin də təşkilati, davranış funksiyaları var. Davranış. Gördünüz, hər ikisinin özünün ayrı işləri var. Çünki hər ikisi fəal təlimdə subyektdir. Bunları bildik. Bunları fərqləndirmək əslində çox rahatdır. Təşkilatı nədir? Müəllimin təşkilatı olaraq dərsi necə quracaq, tapşırıqları necə verəcək, təlimatları necə verəcək, dərsi necə idarə edəcək və dərsi necə yekunlaşdıracaq. Yəni, bütün təşkilatı məsələlər. Düzdür, dərsin əsas təşkilatı işi müəllim üzərinə düşür. Çünki müəllim fəal təlim zamanı, ümumiyyətlə, dərs prosesində əsas idarə edici şəxsdir. Ənənəvidə sadəcə müəllimin səlahiyyətləri daha çoxdur. Müəllimin şagirdlər üzərində daha çox belə bir təsiri vardı. İndi o təsiri də müəyyən qədər azalıb, xüsusilə də psixoloji təsirlərdən söhbət gedir. Şagirdə obyekt kimi yox, şagirdə şəxsiyyət kimi yanaşılır. Var. Eyni ilə də şagirdlərin öz aralarında təşkilatı işləri olur. Bir də ki, getirərkən davranış aspektləri olur. Fərqləndirmək əslində rahatdır. Mən bunların bir neçəsini nümunə şəklində deyəcəm və izahını da verəcəm. Görəcəksiniz ki, əslində çətin deyil. Tutaq ki, birinci belə bir orada başlıq düşə bilər, sual şəklində düşür. Bu qrup işi zamanıdır, xüsusilə də. Qrup işi zamanı müəllimlərin və şagirdlərin təşkilatı və davranış aspektləri var. Deyək ki, şagirdləri qruplara bölmək və yerləşdirmək. Deyək ki, funksiya düşür. Və sonradan yazır altında. Bu funksiya kimin hansı funksiyasıdır? Bu cümlə və yaxud bu vəzifə kimə və hansı funksiyanı yerinə yetirir? Yenə deyirəm, şagirdləri qruplara bölmək və yerləşdirmək. Məntiq olaraq tuturuq ki, şagirdləri qruplara bölüb kim yerləşdirə bilər? Müəllim. Hansı funksiyası ola bilər? Təbii ki, qruplara bölürsə, yerləşdirirsə, hələ ki, bu təşkilatıdır. Mən sizə bir məsələni də qeyd edim. Qrup işi, yəni tədqiqat işi başlayana qədər həm müəllimin, həm şagirdin gördüyü bütün işlər başladısa, yəni şagirdlər başladısa işləməyə, verilmiş tapşırığı yerinə yetirməyə, artıq avtomatik həm müəllimin, həm də şagirdlərin davranış funksiyaları işə düşür. Bir neçə dənədir, mən bunları deyəcəm. Tutaq ki, qiymətləndirmə cədvəlini və yaxud qiymətləndirmə meyarlarını iştirakçıların nəzərinə çatdırma. Baxıram bura, qiymətləndirmə meyarını kim çıxarar, kim iştirakçılara təqdim edir, müəllim. Eləyər, təşkilatı olaraq. Təşkilatı bir məsələdir bu. Sonra, burada var, dərsin hər bir mərhələsinin və yaxud qrup işinin müddəti şagirdlərə əvvəlcədən demək. Yəni, şagirdləri təlimatlandırmaq. Yenə də müəllimin, deyək ki, bu təşkilatı funksiyasıdır. Və yaxud deyək ki, şagirdlərə tədqiqat işini aparmaq üçün mənbələrin verilməsi. Bu da təşkilatıdır. Tapşırıqların verilməsi, iş vərəqlərinin, digər əyani texniki vasitələrin hazırlanması, müəllimin təşkilatı funksiyalarıdır. Yəni, müəllimin davranış funksiyaları nə ola bilər? Deyək ki, qruplara nəzarət etmək və zəif şagirdləri xüsusilə nəzarət edirəm. Artıq bu təşkilatı deyil. Bu mənim davranış funksiyamdır. Təşkilatı məsələləri yerinə yetirmişəm. Tapşırığımı vermişəm, şagirdlər tapşırığı icra edir ki, mən onlara nəzarət edirəm. Və qruplara nəzarət etmək, zəif şagirdləri müəyyən etmək, müəllimin davranış funksiyasıdır. Çətinlik çəkən şagirdlərə istiqamət vermək, bu da müəllimin davranış aspektidir. Haradan bilirik müəllimin davranış aspektidir? Özümüz deyirik ki, bu funksiyanın adı belədir. Çətinlik çəkən, yəni tapşırığı yerinə yetirərkən çətinlik olan şagirdlərə daha çox istiqamət vermək. Şagirdlər də işləyir ki, mən görürəm ki, bu filan qrupda, filan deyək ki, şagirdlər çətinlik çəkirlər və yaxud mübahisə edirlər və yaxud nəyəsə həll edə bilmirlər. Mən gedirəm, yaxınlaşıram, mənim davranışımdan, yanaşmamdan asılıdır. Görürsünüz, bunlar əslində siyahı şəklində sizin kitablarınızda da var. Fərqləndirmə də çox rahatdır. Müəllimin belə bir təşkilatı funksiyası var. Bir ara müəllimlərdə var, müəyyən siniflərdə. Müəyyən siniflərdə şagirdlərin özlərindədir bu funksiya, təşkilatı olaraq. Qrup üzvlərinin vəzifələrini bölmək. Üzvlərinin vəzifələrini bölmək hələ qrup işi başlamayıb. Hələ ki, təşkilatı bir məsələdir. Bu müəllimdə də var, şagirdlərdə də var.
necə ola bilər? Əslində qrupda olan məsələn 5 şagirdin, hər bir şagirdin hansı funksiyası olduğunu, hansı vəzifəsini olduğunu müəllim bölə bilər. Xüsusilə aşağı siniflərdə. Biraz tez olsun deyə, onların yaşı hələ dünya görüşü, əqli inkişafı o qədər geniş deyil ki, onlar gəlib burada vəzifələri bölsün. Vəzifələr nədir? Kim oxuyan olacaq, kim təqdim edən olacaq, kim yazan olacaq? Yəni müəyyən vəzifələr olur qrup işini yerinə yetirərkən, verilən tapşırığı yerinə yetirərkən. Müəllim onları bilir. Məsələn, Əli təqdim edəcək. Deyək ki, Ceyhun yazacaq, Ay oxuyacaq, hərəsinə bir vəzifə qoya bilər aşağı siniflərdə. Amma yuxarı siniflərdə bu vəzifə artıq olur. Çünki yuxarı sinif şagirdləri, xüsusilə deyək ki, 7-8-dən yuxarı, bunlar artıq müəyyən həddi buluğa çatıb və müəyyən dünya görüşləri var. Artıq burada hər kəsə də məlumdur kim hansı funksiyanı yaxşı yerinə yetirə bilər. O artıq həmin halda qrup üzvlərini bölmək, vəzifələri bölmək şagirdlərə tapşırıla bilər. Şagirdlərin də özlərinin təşkilat aspektləri var. Məsələn, onlardan biri bu qrup işi zamanı vaxtdan səmərəli istifadə etmək. Yəni bu biraz sizi çaşdırmasın. Qrup işi zamanı vaxtdan səmərəli istifadə etmək nə deməkdir? Müəllim əvvəlcədən təlimat olaraq deyir ki, müəyyən müddətdə, deyir ki, 13 dəqiqəyə bu yekunlaşdırılmalıdır. Və orada da qrup üzvləri həmin vaxtı uyğun öz, deyək ki, vəzifələrini bölürlər. Yəni, vaxtdan səmərəli istifadə etməyi də əvvəlcədən planlaşdırırlar. Bu da onların təşkilatı funksiyasıdır. Çünki vaxtdan səmərəli istifadəni əvvəlcədən planlaşdırmasaq, hələ biz bunu şagirdlər arasında deyirik, təlim prosesində deyirik, məişətimizdə. Nə qədər vaxt sərf edəcəksiniz, günün hansı zamanında sərf edəcəksiniz, onu əvvəlcədən planlaşdıranda daha effektiv olur. Yoxsa gün ərzində, pərakəndə planlaşdırmadan işi görəndə bu artıq uğurlu olmur. Şagirdlərin digər təşkilatı funksiyası nədir? Yəni, şagirdlərin öz öhdəsində olan məsələlər, qrupun liderini seçmək. Bəli, qrupun liderini şagirdlərin özü seçməsi daha məqbul sayılır. Bilirsiniz də, bəzən müəllim hansısa bir şagirdi lider qoyur. Düzgün deyil əslində. Artıq bu digər şagirdlər tərəfindən qısqanclıqla yanaşılır. İnciyə bilərlər, dərsdən soruya bilərlər. Bir var ki, müəllimin kimisə qoyması, bir də var ki, özləri qrup daxilində müzakirə edirlər. Hə, Əli bu günləri qrupun lideridir. Bu halda buna müdaxilə edə bilər. Bütün hallarda bəzən olur ki, eyni adamı qrupun lideri qoyurlar. İndi olur da təlim prosesində şagirdlər düzdür, fərqli-fərqli qruplara düşürlər. Amma şəhərdə bir nəfəri həmişə bir lider qoyurlar. Yəni ki, bu yaxşı oxuyan Əli adlı bir şagirddir. Yaxşı oxuyur, yaxşı təqdim edir. Həmişə onun lideri qoymaq düzgün deyil. Orada müəllim artıq daxilə edə bilər liderin seçilməsinə ki, yəni bu səfər başqası olsun. Liderin biraz müəyyən xüsusiyyətləri olur da. Şəxsən qrupun liderini seçmək nə qədər şagirdlərin funksiyası olsa belə, bəzən mən dərs prosesində, düzdür, onları postdan belə, mən lideri qoyuram. Dərsimizdə lider, tutaq ki, Samirdir. Samir də ən başı bəlalı şagirddir, oxumayan bir şagirddir, dərsi pozan şagirddir. İndi onu bir nəzarətdə saxlamaq üçün, onun təlimə marağını artırmaq üçün. Çünki Samir də digər dərslərdə hansı üstünlükləri olduğunu görür. Ondan cavabı soruşa bilər, o çıxıb təqdim edə bilər, o başqaları da edə bilər. Amma qrup lideri adı, kapitan adı biraz seçilir də. Yəni, məsuliyyəti böyük olur. Hətta ən dəcəl şagirdə, dərs oxumayan şagirdə bu deyək, məsuliyyəti verəndə o da müəyyən qədər öz hərəkətlərinə nəzarət edir. O da mənim deyək ki, lideri seçmək funksiyam olmasa belə mən bunu edirəm. Bəzən deyək ki, yazılmayan bir şeylərdir də bunlar. Bu formada davranış aspektləri hansılardır qrup işi zamanı? Bunlar biz qeyd edə bilərik, məsəl üçün, fəal olmaq. Və belə bir funksiya düşür. Qrup işi zamanı fəal olmaq. Kim qrup işi zamanı fəal olur? Və şagirdin hansı funksiyasıdır? Şagirdin davranış funksiyasıdır. Yoxsa hər iki tərəfin davranışı işə düşür. Qrup işi zamanı fəal olmalıdır. Məsuliyyəti bölüşməlidirlər. Qrup işi zamanı bir-birini dinləmək, bundan sonra əməkdaşlıq etmək, biri digərinin sözünü kəsməmək, yəni belə bir funksiyalar var. Yol verməmək, sonra kompromisə getmək, yəni güzəşt etmək bir-birinə, bir-birin fikirlərinə güzəşt etmək və bunlar hamısı şagirdlərin davranış aspektləridir. Yenə deyirəm, bunlar hazır şəkildə kitabda verilib. Kitabda verilməsə belə biz görürük də bu mövzuları keçəndə tələbələr çox rahatlıqla, məntiqlə tapırlar bu məsələləri. Deməli,
Qrup işi zamanı müəllim və şagirdlərinin təşkilatı davranış aspektləri haqqında danışdıq. Var bura qədər verə bilər. Yoxdursa biz keçək, qısa bir bizim vaxtımız qalıb. Qısa məlumat vermək istəyirəm sizə. Sualınız varsa verə bilərsiniz. Davam edək iş vərəqləri. İş vərəqi nədir? İş vərəqləri şagirdlərin prosesində tədqiqat işinin nəticələrini əks elətdirən vasitədir. Şagirdlərin tədqiqat işinin nəticəsini əks elətdirən vasitə. Yəni, bayaqları dediyim kimi, tutar ki, belə bir iş vərəqi hazırlamışam. İndi iş vərəqinə verilən tələblər var. Və burada da yazmışam Jupiter. Jupiter'in tapşırıqlarını vermişəm. Bir neçə tapşırıq vermişəm. Və burada da boş saha var. Boş sahədə də həmin tapşırıqı işləmək üçün verilir. İş vərəqini əvvəlcədən müəllim hazırlayır. İndi hazırlanmasında hansı məsələlər var? Birazdan deyəcəm. Bunları iş vərəqinin tərifində dedim. İş vərəqi şagirdlərin tədqiqat işinin nəticəsini əks elətdirən vasitədir. Yəni alətdir, texnikadır. Bəli, şagirdlərə verilən tapşırıq necə ki iş vərəqində əks olunubsa, iş vərəqində həmin tapşırıqları yerinə yetirəcəklər. Fərqi yoxdur. Fəndən asılı olmayaraq bütün fənlərdə iş vərəqləri şagirdlər üçün əsas tədqiqat işini əks elətdirən vasitədir. Şagirdlər də bu hissədə işləyirlər və işləyib qutarandan sonra, dərsin 3-cü mərhələsi növbəti dərsdə izah edəndə deyəcəm, iş vərəqlərini həmişə eyni adda qrupun adının olması mütləq deyil. Şəxsən öz təcrübəmdən deyim ki, qrup adlarını coğrafi adlarla qoyuram. Coğrafi adları. Yəni, hər kəs öz fənninə aid, daha doğrusu fənninə aid qrup adı qoysa daha uğurlu olur. Buraxırsan, gedirlər, nə bilim, qızlar serial adı deyirlər, oğlanlar da futbolçuların adını deyirlər. Bir dəfə buraxmışam da uşaqların öhdəsinə. İndi mən bunu dərslərdə həmişə deyirəm, mənim bayağı dediyim bir Samir adlı bir şagirdim var, çox dəcəl bir şagirddir. İndi mən onu kapitan qoyanda dedim ki, qrupun adını sən müəyyənləşdir də. Bu da deyir ki, qrupun adı olsun avara uşaqlar. Yəni, şagirdlərin öhdəsində buraxsan, şagirdlər özündən nə gəldi qoyarlar. Müəllim özü qoysa daha yaxşı olar. Bir də ki, evdə bunu özü edir. Sən ki, kapitan uğurlu bir ad deyirsə, yəni, qrup adı ilə razılaşmaq olar. Mən sizə deyim ki, qrup adı çox həssas bir şeydir. Şagirdlər, yəni, qrup adına çox həssaslıqla yanaşırlar. Bizim qrupun adı falan olsun. Bizə coğrafi adlardan çox istəyirlər ki, Jupiter olsun, Magellan olsun. Yəni, belə istəklər olur. Və iş vərəqləri verilir. Şagirdlər orada öz işlərini görürlər. İş vərəqləri necə olmalıdır? İş vərəqlərini kim hazırlayır? Bəli, müəllim hazırlayır. İş vərəqləri keçilən dərsin məqsədinə, mövzusuna uyğun olmalıdır. Məqsədlərinə uyğun olmalıdır. Yəni, bu günləri mən əgər, deyək ki, yerin günəş ətrafında hərəkəti ilə bağlı, günəş sistemi ilə bağlı danışıramsa, mənim iş vərəqim dizaynın baxımından da dərsə uyğun olmalıdır. Xüsusilə də aşağı siniflərdə o iş vərəqlərinin dizaynına çox önəm verilir. Çünki uşaqlar rəngarəng, daha maraqlı bir şeylər görəndə həvəs göstərirlər. Onların sinifləri də belə olur. İş vərəqlərində sual dəqiq, konkret öz əksini tapmalıdır. Qoyduğu tapşırıq, sual şəklində də ola bilər, deyək ki, bir mətin şəklində də ola bilər, bir şəkil formasında, qrafik şəklində də ola bilər, mövzudan asılıdır tapşırıq. Şagird iş vərəqini götürən kimi, tapşırıqa baxan kimi də bunun haqqında düşünməməlidir ki, yəni bu tapşırıqı mən başa düşə bilmirəm, nəinki bunu yerinə yetirmək. Sualların sayı, sualların həcmi, verilən tapşırığın həcmi uyğun olmalıdır. Tutar ki, müəllim burada 6 dənə tapşırıq verib, amma tapşırığın hər birini yerinə yetirmək üçün yer yoxdur. Artıq uşaq ikinci iş vərəqini istəyir. Böyük iş vərəqi verərdim. Və yaxud bunun əksi olur. Müəllim böyük bir iş vərəqində tapşırıq verib, şagirdlər işləyirlər, böyük bir hissə boş qalır. Sualların sayı iş vərəqində verilərkən nəzərə alınmalıdır. Bu A4 da ola bilər, bu böyük bir iş vərəqi də ola bilər. Yəni, bunlar hamısı nəzərə alınmalıdır. İş vərəqlərini sonra biz məzmununla, dizaynla bağlı deyək, cəlb edici olmalıdır, maraqlı olmalıdır, şagirdlərdə xüsusi motivasiya yaratmalıdır. Hətta iş vərəqləri özü də bunu həyata keçirməyi özündə əks elətdirməlidir.
İş vərəqləri haqqında iş vərəqlərini müəllimlər hazırlayır, verir, şagirdlər işləyirlər, sonra asırlar lövhədə, təqdim edirlər. Təqdim edəndən sonra iş vərəqlərini müəllim götürüb yığıb yerə qoya bilər. Bəzən görürsən ki, hər hansı bir dərsin iş vərəqini asıblar divarda. Şəkillidir, uşaqların tədqiqatını əks elətdirir, uşaqların özünə də motivasiya verir, filan dərsdə biz bunu işləmişdik, bu bizim əl işimizdir. Müəllim lövhədən də asa bilir. Lövhədən yox, kənar divarlardan asa bilər iş vərəqlərini. Amma təbii ki, bütün dərslərin iş vərəqlərini asmaq mümkün deyil, bir yerdə qoya bilər. İş vərəqləri haqqında da danışdıq. Məncə, tədqiqatın aparılmasının çox cüzi bir hissəsi qalır, onun növbəti dərs sizə təqdim edəcəm. Fəal dərsin demək olar ki, bütün mərhələlərin sizlə üçüncü məlumat mübadiləsi, məlumat müzakirəsi, nəticə və ümumiləşdirmə, bir də ki, qiymətləndirmə refleksiya haqqında növbəti dərsdə onları bir yerdə mən sizə izah edəcəm. Yaxşı, kimin sualı varsa verə bilər qısa formada. Motivasiya və tədqiqatın aparılması ilə bağlı nə qaranlıq qaldı? Varsa verək. İş vərəqi şagirdin portfolyosunda saxlanılmır. Çünki şagirdin portfolyosu hər dəqiqə açılıb, ora nəyisə biz qoya bilmərik. Çünki hər dərsin özünün iş vərəqi olur. Dediyim kimi, iş vərəqləri müəllim tərəfindən yığılıb bir yerə qoyula bilər, sinifdə də, və yaxud aparıla bilər, və yaxud da maraqlıdırsa divardan asıla bilər. Xeyr, şagirdin portfolyosunda iş vərəqi saxlanılmır. Çünki hər dərsin özünün iş vərəqi olur. Başqa sualı olan... Yaxşı, sualınız yoxdursa, biz dərsimizi yekunlaşdıraq. Sualı olsa, yazar WhatsApp qrupuna. Rövşə müəllimi, eşidirsinizsə, yekunlaşdıraq dərsimizi.